Yat. Ay oğlum dedirtti bir ya kuz. Sancaydanın geldi. Bağla. Bunun yok şahı ki şahı. Dişin sarmışık simleri soğuk bura. Koy geçsin. Yok sen de. Sen böyle. Ne de güzel oldu Allah. Dur ey. Dur. Baba ne deriz? Pul almış ha. Her yeri denemiyoruz. O benden ben geldim. Pul aldım ahımından. Bundan aldık. Doğru. Yok. Nova kimindi? Usta Nova bunundu bak. Sen her an ağrı. Benim eş yerim ağrım. Ben gelmişim usta düzün sözü. Benim kabakta emri xeyri var diye vırsındı kardan. Aha, yani toyacı. Ha, düzün laf vakiyatı. İstiyorum bir bana bak ver esas. Canım özme bir kaş koyu. Ben kimdi? Damat Leleş'indir. Aha, Leleş dedi. Yok baba, benim adım Barat'tır. Bana bak ver canım buna bir kaş koyak da baş yüze. Usta deyirəm ki bu xəş götürər, yalandan nəyə xəş qoyur? Bu nə üçün qız verib? Bu gənc sabahları səhər saat 9-da burda ol. Day mənə bir xəlvət vaxtı sal, gələm görəm bu beladan var, mən qoyub gedəcəyəm ha. Sənə dedim sabah saat 9-da gəl. Yaxdı, day hələ etmə ha, yaxdı. Get dərim. Çıxat pıldır. Ara vaxt almışam hələ, başımı vurmayıbsız ki. O dişim saat edib pıl vermədin. Ha bunu daş, bunu yerə bir daş qoysam bundan yaxdıdır. Gel. Özün zadır, sən mənim də abrımı apardın. Əmi hara nə arır? Nökəri diş arır. Nökərimin diş arır? Səhəl. Sən niyə gəlmişsən? Bundan uşaqdır gəldi ki, diş arıyəndə köməkli qədiyək diş armaz. Dəyərəm böyük xanım, oğlu niyə gətirmsən? Niyə gətirədiyəm? Nənə sölmüşün dişi sancılı, gecə səhərə can ağlayayım. Vay, vay, vay. Nənə Deyirəm böyük xanım, maşallah, maşallah. Böyük onlar olub, bay, yek-yek oğlan olub. Maşallah, nənəsi qurban, nənəsi qurban. Nənəsi qurban boyuna, maşallah. Evləndirmisən? Nənəsi boyu bıxına qurban olsun. Niyə adı məşmulluğa çıxıb? Geçsin, gəlsin, bir şəhər istəyib, özü vətən heykəlli meykəllisi söyümüşsən. Sən vətən heykəlsin, canıma qurban. İləm sənə qurban. Böyük xanım, başına dolanım, heykəllimə qurban. Sağ olasın. Ona görə heyə bir çətdə məni gözləri götürmək istəyir. Həni? Bənə? Həsutdular, hey. Sənin həsutluğu çəkilir. Qudu yerirlər. Neyət, o da güzələ. Qadan gec uxala, sən nəyə gəlibsən? Mən bu gözəl balıma bir sır qalmışam. Gətmişəm qulaqlarım dəldirəm. Maşallah, maşallah. Maşallah, maşallah, canıma. Deyirlər tövləmi xeylə dəlir, düz deyirlər. Oy, oy, oy. Deyirəm kişidə qədimin kişilər. Həyə? Bən bir rəyiş arvat xayrağı durar gələr. Düz deyirsən. Rəhmətin balası, evdə macar deyirsən. Dur gedək, dur gedək. Gedək həkimə, uşan dişarı. Özüm gətirərdim də, macar verdim. Nə deyirsən, nə deyirsən? Vəy, böyük xanım, cüt təpik gəlir. Mən nə deyəcəyəm? Böyük xanım, söz demək olur. Rəhmətin balası, denən burada öl günə, öllə. Bəh, karışan nə deyirsən? Ot yerində, ot. Gel, evə getməyəcək, elə gün bu gündə, hə? Apar evdə oxutma. Danışıram. La ilahe illallah. Sən nə deyirsən, nəyə qan qoyasın xanıma deyə? Nəyə xanıma adını qutlarırsan, rəhmətin balası, hardan tapıldı? Hardan tapıldı? Mənə suğra xala deyir. Dinmə, dinmə. Dinmə, düz deyir, dinmə. La ilahe illallah, la ilahe illallah. Nəyə, baxırsan. Sarı şəlvarına baxı, sistemine bax. Yek-yek çəkişirsən. Həylə dədəmə bax. Sən dədən ona niyə verdin? Getməyəcəkdir. Yazıq eləmiz. Və bütün çəkməni istəyə məni Allah tutdu. Və mən bunun tayfüsü idim. Toğlandım. Nəyə döksürüb silib. Bilirəm də o. Qəddin, heykəlin kətdə bir danadır. Nə deyəsin, ay bıdırıq salmış. Cəmizi burada həkimə ya ay bıdırıq salasın. Nə deyəsin? Allah. Ay sarısın. Allah nə bilir? Xalqın qanladasın. Soxarım gözüm, adim. Ay, xalaxım, sen bir kəndi qatmışsan bir-birinə, burada da gəlmişsən, nə deyəsən? Mən nə deyirəm? Növbə kimindi? Baxın, baxın, qardaş, biz qəşək zində canlığımızı elədik, bunun kimilər qoysa, sayıqdan söz-sözü qurur, mən sal kişinin canına. Qarımın da qıçılsın eyni ona olan yerdə. Nəyə gəlmişsiniz? Nəydi, nəydi, rəhmətli balası. Nəyə gəlmişsiniz, oğlum? Növbə kimindi olacaq? Bak, görüm, qutdalıyla növbəni tapam da evin dikirsən. Növbə kimindi? Bizim növbəmizdir. Ara nə Sen növbəti geçtin bak. Onun növbəti de bizim növbəti. Şimdi ben bilmiyorum. Arvat bilir. Bey hanım, neye geldiniz? Ben gidelim dışarıda. Neye geldiniz? Dışarıda gelsin de be. O da yok. O da yok. Sokarım gözüme.
Boş yere ye. Böyle boş yere ne yasaklar mısın? Neye gülüsen? Zaten perçine. Harasa. Hop! Harasa'nın dişidir. Hangi tarafti? Sağ taraf. Sağ dişi. Ne mi ne dişi? Sağ dişi, sağ. Sağ dişin? Hem daha sağ dişin bu olar. Sağ dişi, hem daha kesse. Acı yok ki, acı yok. Haberdar! Sağ var olur. Sağ var. Aferin. Evet. Gel onun için ana. Ağzı baş gör. Aç ağzını. At ha özüdü bu. Aha. Aha. Sen de sen. Aha. Ha ben bir iş görmemiş. Aha. Aha. Ne var? Fedali. Burnundan yapışma. Aha. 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 Pambık. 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 O pambık. Dey çahi. Kasmel kağazım aldı. Bir şey işte. Bir seyir işte. Bu da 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 Çatxuda nəyə gəlmisiniz? Hacı sən buyur. Xahiş edirəm Çatxuda, belə xərə kəndin Çatxudasısınız, buyurun. Olsun, sən də kəndimizin ağsaqqəlisən, hələ sən buyur görək. Bizim Kəblərinin bir oğlu vardı. Qismət olsa istir evlənə. Gəmuzağım olduq ki, cənabın ki, xanın sağalısan, xanla söhbət eləyəsən ta Kəblərinin oğlu da evlənə. Yenə hazır olub, sular baş yuxarı gedir. Mübaşirin oğlu bu da qala qala. Kəblərinin oğlu evlənir. Kəblərinin oğlu evlənsə, yol açılır tamam cavanlara. Hamısı evlənəcək sənin bu cavan oğlun da onların içində. Hələ kimin qızıdır? Məşə qurbanın qızıdır. Məşə qurbanın qızı? Oğlu kimi istəyirdim alam öz oğluma? İnşallah sənin oğluva da bir dənə yaxçı xanım tapar oğ. Mənim sözüm yoxdur. Onda ki, özür oldu, əvvəl məni görəcəksiniz. Mən də xanı. Mənim də özümə görə bilirsiniz də. Oğlum evləndi, məli bu. Xərcim var. Bəli, amma başı, cənabın düz buyursan. Vələ də biz gəldik sənin qapıva ki, bu xeyr işdə sən də bir çırmalanasan. Deyirəm, o addakı zanını sataq. Bəli. Xanı görək. Ev yoxdur, ev yoxdur. Həll elə. Yaxdır. Ondan əlavə, məndə gərək xanı görə. Bu işlərin xərci var, dadaş. Olsun, səni də görürük. İnşallah icazəsi cənabıza baxır da. Valla. Salam, Sura xala. Çefər var, nə qərisiz? Salam, qızım. Nə xəbər, hara gedirsən? Gedirəm çeşmə başından su gətirəm. Eşitdim, adaqlanmışsan, bəniyə mənə deməmişsiniz. Ay xala, elə deyirlər da. Bax, bir qızım, bu kətdə hər nə olsa mən bilirəm, məndən gizlətməyin. Həlbət ki, acırdı, siz bizim böyümüzsünüz. Yeri qızım, yeri şirini gətir, yeri görüm. Gözləyəm istəm. Yeri xoşbəxt olasın. Deyirəm, Gülçəhrəni gördüm. Biləsində mən soruşdum. Dedi, mən hərə getmişəm, yəni adaqlanmışım. Allah xoşbəxt eləsin. Məni xanım, bu işlərə az baş qoş. Az xalxın işinə də xalətdir elə. Mən nə deyirəm ki, istəyirəm biləm kim hərə getdi, kim uşağı dünyaya gəldi, kim uşağı evləndirdi, gərək biləm də, nə olur? Axı xanım, sən vəzirsən, vəkilsən, müfəttişsən. Olsun da, nə olur? Yetişmərəm. Mən ha istəyirəm bu kətdə dostluq salam, millətin rabitəsini yaxşıladam, sən qorxusun. Qaleriyə Antik. Qaleriyə Antik بزرگترین تولید کنندگی لوازم لوکس و دکوری.
انواع آینه، کنسول، آبنما، بوفه، نهارخوری، میز تلفن در رنگ‌های مختلف ماندگار و قابل شستشو. در اختیار تمامی مشکل پسندان و نوعروسان می باشد. آدرس: تبریز، بالاتر از بیمارستان 29 بهمن، جنب شهرداری منطقه 2، تلفن 333-06-77 و 0914-167-39. تخفیف ویژه برای جهیزیه در گالری آنتیک. قنادی قصر شیری. قنادی قصر شیری با ارائه متنوع ترین کیک‌های عروسی، تولد و شیرینی‌های لذیذ و خوشمزه با کیفیت بسیار عالی در خدمت عموم همشهریان و هموطنان گرامی. قنادی قصر شیری آماده عقد قرارداد با ادارات، شرکت‌ها و مراکز آموزشی می باشد. آدرس: تبریز، میدان منظریه، نبش کوی منظریه. تلفن 479-1902. قنادی قصر شیری. شرکت تولیدی صنعتی آذر فراسو، تولید و صادر کننده انواع کولر آبی، بخاری غازی، آبگرمی‌کن مخزن‌دار زمینی و اجاق غاز در طرح‌های مختلف. محصولات فراسو دارای سیستم مدیریت و کیفیت ایزو 9001 و استاندارد ایران بوده و با بیش از 500 سرویس کار مجاز در سراسر کشور و با ضمانت 4 سال پاسخگوی تمامی سلیقه هاست. گرما در سرما و سرما در گرما با محصولات آذر فراسو. رستورانی باغچه سنتی برکه، معماری بی‌نظیر، فضای فوق‌العاده عالی برای تمامی خانواده ها. غذاهای لذیذ و متنوع در رستوران برکه. آماده پذیرایی از تمامی میهمانی های اداره، کارخانه دار، شرکت ها و مجالس. آدرس: تبریز، کمربندی سردرود، ما بین زیرگذر اول و دوم. تلفن رزرو 420-95-16. رستوران باغچه سنتی برکه. آفاق، تولید کننده انواع کفش‌های چرمی در طرح‌ها و مدل‌های متنوع در فروشگاه‌های معتبر سراسر کشور. کفش‌های تمام چرمی و طبی کارشناسی شده آفاق ضامن سلامتی شما بوده و با 6 ماه گارانتی دارای ضمانت‌نامه معتبر می باشد. صادرات کفش های آفاق به عنوان محصول برتر ایران اسلامی برای کشورهای همجوار افتخار هر ایرانی است. عرضه محصولات با کیفیت برتر و متنوع و متناسب با تمامی سلیقه ها.
aşklar da gelsin bir kız evinde çalsınlar. Orada da bir dil hoşluğu olsun. Sonra gelak gelinle bağım. Damadı da götürak ya da Allah mübarek eylesin. Allah mübarek eylesin. Al baba. Al baba. Bu bizim nöbetimizdir. Buyurun. Buyur Melike Hamaylar. Selam Melike, halin yaxşıdır? Evet. Geçen sey bu dişini doldurdum, yaxşıdır? Evet. İndi hansı halı? Bu birisi dişim, sonca eləyəcəm. Aferin. Klasa neçəsən Melike xanım? Doğum. Aferin, doktora şocasandı, ha? Qoxmusan ki? Aşıyorum. Melike balım qoxma, ha? Ben de buradayım. Yox, ababa, qoxmuram. Qoxma, aram təsir edirəm ki, gülməyəsən. Ah! Aferin. Xop, aferin Melika, düş. 10 dəqiqə ilər. 10 dəqiqə. Kızım ağrımadı ki. Şükür Allah'a. Amma maşallah. Bizim zamanımız var, sizin zamanınız var. Bir zaman ben de sayın kimi bala bir şartım. Gettim dəlləyə. Dəllək benim başıma ne oyun getdi. Həkim 9 demişdim, biz 9-da burdaya var. Şu bağlı qalıb. Əh, sən afəli tez ol bana. Saxla görüm, hara bağla, bu bağlanması. Mənim boynum. Bağla boynunu, nə vurdu? Beləsinə bağlanması başıma dolanır. Beləsinə bağlı. Mənə bir adam versələr, ondan sonra bağlanır. Bərəkanla, bərəkanla, sağ ol, əh, sən. Baba, ölməmişəm ki, sən anam deyilsən, məndən can istə. Bu anam. Bu Aydaş. Damat, gözəl damatdan ötür, canımı da verəcəm mən. Əldəş yerində, otayı bərəkanda. Rəhmət yox, əvvəl işimi başla sonra da, ən amı. Əvvəl işi başlayandan sonra mən hardan ağacayım, əvvəl işimi başla, indi oldu. Yaxdı, bağla tez ol. Baba, Fəqət biraz tez ol. Tez, sen darma, darma. Ahım, oğlunu öldürdüm. Aram, başla, başla. Yaxdım, burada. Başlayaq. Usta, böyükün üstündən, altından vura bilərsəm, ya biraz qozuyum. Böyükü götür, qoy o tərəfə. Qoy o tərəfə. Yaxdı, başlayaq. Mən gələndə dağda gördüm ceyranı, mən gələndə dağda gördüm ceyranı, özüm oğlum ala gözün qurbanı, özüm oğlum ala gözün qurbanı, xoş gəliblər qonaqların tamamı, xoş gəliblər qonaqların tamamı, görüm ay bəy toyun mübarək olsun, tamam subaylara to qismət olsun. Göydə bir ulduz var adı Talıbdı. Tanrı ədəm verib bu asəkdən çıxarıbdı. Baba patdıram axı, öldüm axı. Çay qırağı biçilməz, bala biçilməz. Sudan indi geçilməz, bala geçilməz. Mənə dedi damata yek, dama şimdi geçilməz. Geçilməz, bala geçilməz. Bala bala. Get.
Allah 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 Görürüm ki cəmiz cəmdir. Yaxşı çala bilirsiniz da. Selam eləyikum. Selam, ne var diyorum, keyfə əhval. Gördüm oğlan yoxdur, gəldim onun dalınca. Yo, vəziz pisdə. Bəli, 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 vəqəsiz sizin yeriniz boşudur. O çah damat da tanısınız da. Bəli, bəli. Onun başını vurduk, inşallah bu gecə toydur. Sizin də dəvət ediniz. İnşallah, inşallah. Məndən də bax oğlum uşağın dişinə bir baxın da. Ay sağ ol. Gəl görüm oğlum bura, gəl görüm bura. Gəl görüm. Belə kişi olar. Bəh, bəh, maşallah Rəcəb. Aa Rəcəb də kətxuda gətdi da sən hə. Bəli. Kətxudanın nəvəsi də oğlu deyil bu? Baba, sənin nə aşıma nə mənəsi? Allah sən nə deyirsən? Başım vurur. Bunun dişi ağrı ya başı? Başı zalıb diş ağrır da, çişim ben, sen elden ben ekiyim, bir eşin olmaz. Baba, həkim benim, ulan ben billem, o sen bilmesen cahi. Heh. Baba, daha beləmin, kutulun, ben yazıqam. Yaxdi. Dişin ağrıyır. O ne menedi? Dişi. Aç ol, cümle az ol, aç ağzını. Ha, baba, odur, odur, aha. Özüdür, özüdür, aferin, aferin. Ya Allah, ya Allah, ya Allah. Selam edin. Maşallah. Selam. Nazırız da hoşdur. Erdar. Ne mi ne evvel? Gene bu başladı. Çeviz yaktınız da inşallah. Çok hoş gelmişsiniz. Safa getirmişsiniz. Hara buyurun. Buyur eyleş. Nubiye. Benim işim var, ben burada oturacağım. O balaca edebet. Edebet görürüm. Dur, fermancı paskah de. Geçer, geçer de ki. Bana çok uyuyorum. Eyleşin, eyleşin. Emriz var bir. Lazı olsa da ki yaksıdır. Valla özü de yaksı değil, beni kur, geçin. Yo, damazsa çıkırdı buradan. Ha, bu kim haber verdi bunu? Eyleşin, hayır. Eyle bilmesen ki, ben... Nə mənə xəbər olsa ilə dərzə billəm, gəlləm, gedərəm. Aha, deyə duvar qışlayı. Toy vardı, bəli. Olan nə damadla gedirdi boşasın, damadlar. Olan, geç görürüm, geç görürüm, bax buna bak, geç. Aylaşın, baba, yolu nişan dur. Aylaşın. Ya Allah! Ya Allah! Ya Allah! Ya Allah! Ya Allah! Ağzı baş, ağzı. Olan koy yere dişim ne yapayım hani? İcazı verirsin, büyükçüsü götürün. Haş eylem, götürün. Bah. Sakla orada, sakla. Temiz sakla. Ne yiyeceğim? Benim bir başımı el dolandıracaksam, bir de üzümü. Dolandır. Ulan onu ne yiyin? Lay lahe lillaha. Yusuf'tu da, Yusuf'tu. Üzümlü de ki geçer yetişinen, ülkücü vəzləmi sən ya yok. Məhsus səndən ötürü ülkücü gətirmişəm, bax be, budur, budur. Aha. Didan adı bak, fərq edəni sən adı bak gətirmişəm. Aha. Özüm bilirsən, şəhər oradadır. Çok yanına da bombladım, bak mən bunu. Aha. Üzümü de vuracaq. Həm başımı, həm üzümü. Yaxta reis. Aha, bir burada bir tüy var. Bəh, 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 bəh. Maşallah, maşallah. Maşallah, toğuzların bıdı buradan fıttığı beşi. Ulan düz ol. Yusuf, abrımızın oynama reisdi. Yaxsı, yaxsı. A reis, fəqət bu kulak lazım da alsın. Ulan neydi sən? Hey, hey sən, hey sən, hey sən, hey sən. Bilirsən neydi? Ulan, nəsdi? Yusuf, Yusuf, bizim reisdi, Yusuf. İndi durram ey, hadi yerim sen için sana. Aras, eyleşin, aras, eyleşin. İki tümen verdim, 19 giran, 10 şaha kestim ver. Harta verdin. Bəli, verdin iki tümen. İki, ama verdin.